Herkese yeni videoma hoş geldiniz. Bugün size kök örmek için bir tarif videosu çekeceğim. Bir tarif vereceğim size. Çekisini artırmak isteyenler bu tarif vasıtasıyla çekisini artırabilir. Gitti. Demek dostlar, bize bunun için lazımdır süt əlavə eləyəcəyik blender'a. Ondan sonra bir ədəd banan əlavə edirik. Bir də əlavə olaraq da biz buna, əgər sizdə varsa whey protein əlavə edəcəyik, yoxsa belə boş da istifadə edə bilərsiniz. Biraz karıştıraq. Bir kaşık da whey protein. Kokteylimiz hazırdır, tadına baxaq. Burada dikkat eləməyimiz gereken bir nöqtə daha var. Bakallar pivə bakalı olmalıdır, yoxsa effekt verir. Şəhərli. Tadına baxmaq istəyir. Dalı çox qəşəndir, tatlıdır. Bir də bunu bir şey demək istəyirəm sizə. Bizim kanalda bir kökəlmə videosu daha var. Onu da izləyə bilərsiniz. Hansını istəyirsiniz onu düzəldib, yəni istifadə edə bilərsiniz. Orada yorumlara yazmışdılar ki, bəs nə bilim effekt görmədiyi zat. Amma bunu məşqdən sonra və yeməkdən əlavə qida kimi istifadə edəməlisiniz. Yəni yeməyə diqqət eləməsəniz bu heç bir fayda verməyəcək. Əsas yeməyi bilib ki, yeməyin yanında da belə qida əlavələri istifadə edərək siz çəkinizi artıra bilərsiniz. Belə dostlar, videonun sonuna gəldik. Gələn videolarda görüşərik. Hansı tür videolar istəyirsiniz? Yazın yorumlara, yenə həmin cürə videolar çəkək. Özünüzə yaxşı baxın.